Ürək toxumasını bərpa edən kosmik saç qurutma maşını haqqında eşitmisiniz? Tədqiqatlar göstərir ki, bu cihazdan gələn yumuşaq elektrik dalğaları bypass əməliyyatından sonra xəstələrin ürək toxumasını bərpa edə bilər. Avstriyada 63 nəfər üzərində aparılan araşdırma bu müalicəni alanların daha çox yeriyə biləcəyini və ürəklərinin daha çox qan pompalaya biləcəyini göstərib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, hər il 180 milyondan çox insan ürək çatışmazlığı ölür. Böyük bir qrup insan üçün bu, ürəyin əzələlərini itirməsi və kifayət qədər qan pompalaya bilməməsi ilə əlaqələndirilir. Avstriyalı tədqiqatçılar bildirir ki, bypass əməliyyatından qısa müddət sonra yumuşaq səs dalğaları tətbiq edərək zədələnmiş toxumanın özünü bərpa etməyə çalışır.